əməliyyat zamanı mənim dalağımla, mədəm qalıb bir tərəfdə, dalağımla mədə altı vəzimi zədəliyiblər. Uzun müddətdir arıqlamaq istəyirdim. Araşdırdım ki, mədiyə balon qoyaraq çəki atırsan. Tanıdığım həkimə müraciət etdim. Dedi ki, sizin ayağınızda problem var, sizə olmaz. Məsləhət gördü ki, mədə qatlama əməliyyatı edək, mən də razılaşdım. Bariatrik metabolik cərrah Aslan Abdullayevlə danışdım, getdim German hospitala. Analiz etdirdim, dedilər ürəyinizdə su var, amma əməliyyata təsiri yoxdur. Bu sözləri müğənni Roza Zərgərli Instagramda canlı yayında deyib. O bildirib ki, həkimin səhvi ucbatından səhhətində ciddi problem yaranıb. Kateteri vaxtından tez çıxardıblar deyə, maya axan kateter var, belə baloncuq. Onu tez çıxardıblar deyə, qalan maya qarın boşluğuna dolub. Mayın ikisində mən və yaxın bir insanıma əməliyyata saldılar. Klinikanın rəhbəri gəlib, əlini əlinə çırpıb pul istəyirdi. Pulumu verdim, əməliyyatımı etdirdim. Yaxınım əməliyyatın ortasında narkozdan ayılıb, həkimlərə əl atıb. Mən isə 2 gündən sonra reanimasiyadan çıxdım. Mayın 7-sində konsertə getməli idim. Getdim, 20 dəqiqə orada oturandan sonra çadır başıma fırlandı. Sən demə, əməliyyatdan sonra maya yığılan vasitə tez çıxarılıb, maya qarnıma dolub. Əgər mən dar paltar geyinməsəydim, ağrım olmasaydı, çirk maya qarnıma yığılıb, bir gecə öləcəkdim. Sonra da hamı deyəcəkdi ki, plastik əməliyyatdan ölüb. Konsertdə vəziyyətim pisləşib, təcili yardım maşına məni evə gətirdi və Aslan həkimi çağırdım. Dedi ki, heç nə olmayıb. Sonra başıma bir iş gəldi. Özümdən getdim, 20 dəqiqə sonra ayıldım. Bir neçə dəfə belə olub. Rəfiqəm dedi ki, məcbur həkimə aparılmalıdır, yoxsa öləcək. Məlum olub ki, əməliyyat vaxtı dalaq və mədaltı vəzimi zədələyiblər. Aslan və klinikanın rəhbəri İlham həkim insan öldürənlərdir. Hər iki həkimə deyirəm ki, təzminat ödüyün. Xəstəxana heyəti kasıb, başı çıxmayan adamların pulunu yiyə bilər. Həkimlərin lisenziyası alınmamış, klinika bağlanmamış, əl çəkən deyirəm. Mənim müalicələrdə ölümdən qurtarılır bu peşəkarlar, amma Aslan doktordan İlham doktor insan ölümündən məşğul olan insanlardır.